Xan kəndi yenə qalsız qaldı. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xan kəndi Azərbaycandır yazın. Azərbaycanın Qarabağ bölgəsində qazın verilişi dayandırılıb. Konkret Az Sputnik Armeniya istinadən xəbər verir ki, Qarabağda Gorusda qafanda qaz yoxdur. Magistral qaz kəməri zədələnib. Hazırda borunun bərpası üzərində bərpa təmir işi gedir. Qazprom Armeniya şirkəti bildirir ki, tikinti işləri zamanı magistral qaz kəmərinin zədələnməsi səbəbindən qeyd olunan rayonlarda qaz təchizatı dayandırılıb. Şirkətin mətbuat xidmətindən bildirilib ki, hazırda mütəxəssislər qaz borusunda təmir işləri aparır. Akardan Ukrayna açıqlaması, gəmi dəstəyi verə bilərik. Mariupoldakı mülki əhalinin eyni zamanda yaralı Türkiyə və digər ölkə vətəndaşlarının dənizdən təxliyəsi üçün gəmi dəstəyi verə bilərik. Axaraz xəbər verir ki, bunu Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar deyib. Bu çərçivədə Rusiya və Ukraynanın aidiyyəti orqanları ilə koordinasiyalı şəkildə danışıqlarımız davam edir, nazir bildirib.